Dostlar, değerli izleyiciler, hər birinizi yeni videoda salamlayıram. Və bugünkü videonun əsas mövzusu xarici dostlar tapmaq, müxtəlif dillərdə onlarla diskussiyalar aparmaq və dili aktiv hala gətirməkdir. Bunun üçün mən sizə bir proqram təklif edirəm. Proqramı alı ekranda görürsünüz. Bu proqramda necə qeydiyyatdan keçmək olar, necə qeydiyyat elə bilərsiniz? Onların hamısını indi bu saat rahat şəkildə və açıq aydın görəcəksiniz. Proqramı yükləyəcəksiniz və qeydiyyat necə olur, hamısını sizlərə təqdim edəcəm.